Ermənistan açıq şəkildə konyak diplomatiyasını həyata keçirir. Bu yolla Avropa Parlamenti və Avropa Şurası Parlament Assambleyası, eləcə də bəzi qərb ölkələrinin qanunverici orqanlarındakı korrupsioner siyasətçilər ələ alınır. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Prezident İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin iclasında səsləndirdiyi fikirləri şərh edərkən deyib. Bildirib ki, həmin şəxslər də Azərbaycana qarşı iyrənc şəkildə şər böhtan və saxta məlumatlar əsasında təxribat həyata keçirirlər. Konyak diplomatiyasının maliyyə mənbəyini bugün Ermənistanın kriminal rejiminin maliyyə mənbələri, eyni zamanda da Avropa ölkələrində fəaliyyət göstərən mütəşəkkil erməni cinayətkar qruplaşmaları təşkil edir. Son günlər ərzində Almaniyada, Çexiya Respublikasında, İspaniyada, Belçikada erməni mütəşəkkil cinayətkar qruplaşmalarına qarşı cinayət işləri açılmışdır. Həmin cinayət şəbəkəsinin bir çox rəhbərləri Ermənistan Xarici İşlər Nazirliyinin verdiyi diplomatik pasportlarla həbs olunublar. Prezident İlham Əliyev 2018-ci ildə xarici siyasətin uğurlarında diqqətə çatdırıb. Qeyd edib ki, Azərbaycanın xarici siyasəti çox şaxəlidir və bizimlə əməkdaşlıq edən ölkələrin sayı gündən günə artır. Hikmət Hacıyevin sözlərinə görə, ölkə başçısının ötən il xarici ölkələrə etdiyi səfərlər bunun əyani sübutudur. Həmçinin Azərbaycan Respublikasının xarici siyasətində qonşu dövlətlərlə əlaqələrin inkişaf etdirilməsi prioritet istiqamətlərdən biridir və dövlət başçısının qonşu dövlətlərin dövlət və hökumət başçıları ilə intensiv görüşləri əsnasında praktiki məsələlər öz həllini tapmışdır və bugün əminliklə deyə bilərik ki, dövlət başçısının həyata keçirdiyi siyasət nəticəsində Azərbaycanın bütün qonşularla mehriban əlaqələri vardır ki, bu da enerji nəqliyyat layihələrimizin, həmçinin ticarət əlaqələrimizin inkişafına öz töhfəsini verməkdədir. Azərbaycanın ötən il qazandığı uğurlardan danışan ölkə rəhbəri qeyd edib ki, sabitlik və təhlükəsizlik olmasa heç bir dövlət inkişaf edə bilməz. Siyasi ekspertlərin də fikrincə təhlükəsizlik və ictimai-siyasi sabitliyin tam təmin olunması Azərbaycanın digər sahələrdə əldə etdiyi nailiyyətlərin təməlini təşkil edir. Azərbaycan bu istiqamətdə yolunu elə 15 il öncə müəyyənləşdirilib və elan olunan sabitlik və inkişaf kursu bu gündə özünü doğruldur. Və bu sabitlik və inkişaf kursunun təməlində bildiyiniz kimi Azərbaycanın milli maraqları dayanır və bugünə qədər həyata keçirilən layihələr, həm enerji dəhlizləri sayəsində, həm nəqliyyat dəhlizləri sayəsində layihələr sübuta yetirir ki, əgər ölkədə sabitlik, daxili sabitlik təmin olunmasaydı, Azərbaycanın təhlükəsizliyi təmin olunmasaydı, bu uğurlara imza atmaq mümkün deyildi. Ekspert bildirir ki, sabitlik və inkişaf faktoru təkcə Azərbaycanın deyil, ölkəmizlə əməkdaşlıq edən digər region dövlətlərində inkişafına zəmin yaradıb. Qeyd edir ki, Azərbaycanda sabitlik eyni zamanda Avropada enerji təhlükəsizliyinə də öz töhfəsini verib. Bu baxımdan da sabitlik və təhlükəsizlik ən mühüm amillərdən biridir. Fərəh Əliyeva, Ülviyyə Sabirqızı, Elvin Haçəliyev, CBC.